Satışda yararsız məhsullar. Belə şey olmaz axı, bunu biz necə veririk uşağa? Günah istehsalçıdadır, yoxsa mağaza sahiblərində? Elektrikə qənaət eləsin deyə ayırır şəbəkədən bütün soyuducuları. Qazdan istifadə limitini keçənlər. Abonentləri güzəşt olacaq mı? Yüksək mərtəbə evlərdə yaşayanlar da sərf eləyir, kənd evlərdə yaşayanlara sərf eləmir. Ölkə və dünya gündəmindən xəbərdar olmaq istəyirsə səhər tezdən günə doğruya baxın. Yeni günə doğru xəbərlərlə başlayın.